Salam dəyərli həmkarlar, hər vaxtınız xeyirli olsun. Bugün öz tərtib etdiyim suallardan birinin izahını bildirəcəm. Sualın şərtində qeyd edilir. Maracaibo gölünün yerləşdiyi ölkəyə aid olmayan xüsusiyyəti seçin. Bildiyimiz kimi, Maracaibo Cənubi Amerikanın sahəsinə görə ən böyük gölü hesab edilir və bu gölün yerləşdiyi ölkə təbii ki, Venezuela dövləti hesab edilir və Venezuela dövləti bu göldən çıxardığı neft və təbii qaz hesabına iri xammal ixracatçısıdır. İndi Venezuelaya aid olmayan xüsusiyyəti seçməliyik. Adı qeyd edilib. Hövzəsində zəngin neft və təbii qaz ehtiyatları vardır. Bəli, bu fikir doğrudur. Bu göldən neft və təbii qaz ehtiyatı çıxardır. B-də qeyd edilib. Yalançı urbanizasiya səciyyəvi hesab edilir. Bəli, bildiyimiz kimi yalançı urbanizasiya inkişaf etməkdə olan ölkələrdə kəndlərdə kütləvi işsizliklə bağlı əhalinin şəhər ətrafına köçərək yaşamasına deyilir. Və Venezuelada təbii ki, kəndlərdə iqtisadi böhran olduğu üçün əhalinin yalançı urbanizasiyası müşahidə edilə bilər. B də doğrudur. C-də qeyd edilib. Ərazisinin böyük hissəsi subekvatorial iqlim qurşağında yerləşir. Bəli, bu da tamamilə doğrudur. İqlim xəritələrində aydın formada görülür. D-də qeyd edilib. İki okeana çıxışı vardır. Bu fikir səhvdir. Cənubi Amerikada sadəcə iki ölkə, Kolumbiya və Çilinin iki okeana çıxışı vardır. Venezuela bütövlükdə Atlantik okeanına çıxmaq imkanına malikdir. Deməli, ona aid olmayan xüsusiyyət olacaq D variantı. Y-də qeyd edilib. Şimal hissəsi litosfer tavalarının konvergent zonasına uyğun gəlir. Konvergent toqquşma sərhəddidir. Şimal hissəsində təbii ki, belə qiymətləndirir. Sakit okean tavası ilə Şimali Amerika litosfer tavasının toqquşma sərhəddi mövcuddur. Buna görə Y də doğru olacaqdır. Bizim axtarılan doğru cavabımız D variantı hesab ediləcək.